Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Bakıda və Abşeron yarımadasında martın 4-ü gün ərzində ara bir yağış yağacağı gözlənir. Yeni gündəm xəbər verir ki, bu barədə Milli Hidrometeorologiya Xidmətinin yaydığı xəbərdarlıqda bildirilib. Qeyd olunub ki, martın 4-ündə cənub-qərb küləyinin şimal-qərb küləyi ilə əvəz olunacağı 15-20 ms ara bir 23-28 ms güclənəcəyi, Azərbaycan rayonlarında martın 3-dən 4-ünə keçən gecə şimal və qərb rayonlarından başlayaraq ölkə ərazisində hava şəraitinin dəyişəcəyi, şimşək çaxacağı, yağıntılı olacağı, martın 4-ündə bəzi yerlərdə intensivləşəcəyi, dağlıq və dağətəyi rayonlarda qar yağacağı, havanın temperaturu ötən günlərlə müqayisədə 5-8 dərəcə aşağı enəcək. Əsasən, Böyük və Kiçik Qafqazın bəzi dağ çaylarında sululuğun artacağı gözlənilir.